Salam əzizləyicilər, hər kəs xoş gördük. 31 may 2024-cü il. Gördünüz bu yanı balalı düyə satışa çıxıb. Buyurun, baxın. Mal sahibi dediyinə görə, ikinci qarına 4 gündə doğub. Altındakı bala gördüyünüz kimi dişidir, cins buzovudur. Gördüyünüz kimi bu da yelin hissəsidir. Buyurub baxa bilərsiniz, dəyərli izləyicilər. Mal sahibi deyir, səhər axşam 2 evniyə təmiz 11-12 litr süd verir, zəif yemlənsə daha çox verər. Gördüyünüz kimi sakit maldır, fağır maldır. Mal sahibi deyir, sağımı çox rahatdır, iri maldır, telefonda xırda düşüb. Gün ərzində 11-12 litr arası mal sahibi deyir, süd verir, qiymətin 2750 manata deyir. Real alıcı olsa, təbii ki, aşağı yeri var.